Hər vaxtınız xeyir olsun. Real'dasınız. Real TV'nin çəkiliş qrupu sizə Şamaxıdan xəbər verir. İkinci, Üzüm və Şərəf Festivalının artıq ikinci günündəyik. Festivalın sonuncu gün olmasına baxmayaraq, festivalda kifayət qədər insan axınının şahidi oluruq. Burada həm yerli, həm də xarici müəssisələr iştirak edirlər. Əslində, festivalın məqsədindən söz açmaq istəyirəm. Festivalın məqsədi yerli üzüm və şərab istehsalının təşviqi, həmçinin şərab məhsullarının ixrac potensialının artırılmasıdır. Festival Şamaxı rayon icra hakimiyyəti, həmçinin dövlət turizm agentliyinin birgə təşkilatçılığı ilə keçirilir. Festival saat 1-dən axşam 7-yədək fəaliyyət göstərəcək. Mənim festivaldan çatdıracaqlarım bu qədər. Növbəti saatlarda yenidən görüşəcəyik. Realda qalın.